Saxta kimyəvi təmizləyici vasitələr, qap şampunları, yuyucu tozların təhlükəsi ilə bağlı xəbərdarlıqlar var. Bu vasitələr evlərimizə necə və niyə ayaq açır? Az pul ödəyib daha çox xərcə düşmək istəmirsinizsə, bax elə növbəti sujetimizi izləyin. Alırsan, gəlib evdə açırsan, elə çıxmır. Allergiya, to ayaq qaşınır, to əllərin üstü yuyursan, bir də görsən suya çəkirsən, ütüdürsən, bir də görsən qaşınır əllər. Bə, bu belə desən, nəyə görə satırsınız? İndi lüba yuyucu tozunu istifadə edir, hamı qaşıma verir. Bax, əllər yara olur. Keyfiyyətsizdir də, təkimdə nə varsa, dəriyə mənfi təsir edir. İşbazlar məhsulu daha ucuz qiymətə satış nöqtələrinə paylayır, özləri isə aradan çıxırlar. Saxta məhsulu yalançı firma adı ilə dükana paylayanlar bir aydan sonra, iki aydan sonra həmin insanlar yoxa çıxır. Firmada kimi aid olduğu bəlli deyil. Saxta təmizləyici vasitələr öz işini görməsə də əlavə problem yaradır. Həkimlər vəziyyətin ciddiliyi ilə bağlı xəbərdarlıq edirlər. Ciddi fasadlaşır. Buxar ilə və ya toz səkində ondan istifadə edəndə nəfəzə sorulur. Kontakt allergik dermatit əmələ gəlir. O təkrarlandıqca o keçir eqzemaya. Eqzemaya keçir, xroniki vəziyyət alır. Xanım allergiyalı olsa, sabah hamilə xadım olsa, ondan olan uşaq da allergiyaya meylir, allergiyalı da olacaq. Bütün hallarda yuyucu vasitələrin tərkibi kimyəvi qarışımlardan ibarətdir. Onların xeyirli və zərərlisini isə aid etməyi bir qədər çətindir. Yaxşı olar ki, yuyucu vasitələrindən istifadə edərkən çalışın ki, əlcəklərdən və maskalardan istifadə edəsiniz. Pərvanə Əliyeva, Nuranə Əliyeva, Vüsal Yaqubov, Lənkəran.